Bir müddət əvvəl koronavirusa yoluxan vətəndaşların əmək hüquqlarını müdafiə liqasının sədri Sahib Məmmədovun vəziyyəti ağır olaraq qalır. Bu barədə oğlu Toğrul Məmmədli Realın sorğusuna cavab olaraq bildirdi. Onun sözlərinə görə Sahib Məmmədovun xəstəxanada müalicəsi davam edir. Həkimlər əllərindən gələn edirlər. Onun sadəcə yan xəstəlikləri var deyə. Mədə, bağırsaq, ağırciyərdə olan. Onun bu səbəbdən biraz COVID daha ağır keçirdir. Vəziyyəti belə deyək də, heç də qənaət bəxş deyil. Qeyd edək ki, Sahib Məmmədov bir həftə bundan öncə vəziyyəti ağırlaşdığı üçün xəstəxanaya yerləşdirilib.